İyunun 18-də Bakıda 5 ulduzlu Intercontinental Otelinin açılışı olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva açılışda iştirak ediblər. Yaradılan müasir otel idarəçiliyi ölkəmizə beynəlxalq səviyyəli bir çox mehmanxana brendlərinin gəlməsi ilə nəticələnib. Bu isə bütün sahələrdə olduğu kimi turizm, o cümlədən bu sektorun əsasını təşkil edən müasir otel sisteminin yaradılması istiqamətində dövlət səviyyəsində görülən işlər hesabına mümkün olub. Ümumilikdə müasir otellərin istifadəyə verilməsi bir neçə mühüm amil özündə ehtiva edir. Onlar turizm sektorunun inkişafına dəstək, otel biznesinin genişləndirilməsi, turistlərin rahatlığının təmin olunması, yeni iş yerlərinin yaradılması və Bakının ümumi inkişafına verilən töhfədir. Intercontinental Otelində ümumilikdə müxtəlif kateqoriyalara aid 126 otaq var. Otaqların hər birində qonaqların özlərinin maksimum rahat hiss etməsi üçün bütün zəruri şərait yaradılıb. Oteldə turistlərin və paytaxt sakinlərinin xidmətində olacaq restoranlar, konfrans zalları və digər infrastruktur mövcuddur. Burada Lamborghini Bakı mərkəzinin satış salonunda yaradılıb. Salonda müştərilərə yüksək xidmət göstərmək üçün geniş imkanlar var.